Qobustan polisinin keçirdiyi əməliyyat nəticəsində rayon ərazisində silsilə uğurluqlar edən dəst üzvləri saxlanılıb. Rayonun Çuxalı və Yekixana kəndlərində yerləşən ümumilikdə 3 mağazadan eyni gündə naməlum şəxslər kassalarda olan pulu, telefon danışıq kartlarını və dəyəri 1000 manatdan yuxarı olan tütün məmulatlarını uğurlayıblar. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində qeyd olunan cinayət əməllərini törətməkdə şübhəli bilinən şəxslər Fərid Ağarızazadə, əvvəllər də uğurluğa görə məhkum olunmuş Qəzənfər İsaq Qərib İsmayılov, Cahandar Cəbrayılov və Müşfiq Həsənov saxlanılıb. Araşdırma zamanı tanışların oğurluq məqsədi ilə paytaxtdan Qobustana gəldikləri və sonra Bakıya qayıdaraq əldə etdiklərini öz aralarında böldükləri müəyyən edilib. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır. Mən 14.02.2024-cü tarixdə yaxınlarım Müşfiq, Cahandar, Fərid, Qobustanlarından gəlmişik Yekəxana kəndinə. İki mağazin, Çuxalı kəndində bir mağazin oğurluq etmişik.